Tarixin ən sirli adamı, dəmir maskalı adam kim idi? Onun haqqında filmlər çəkilib, kitablar yazılıb, amma sirri heç bir zaman açılmayıb. Kim idi dəmir maskalı adam? Niyə uzun illər həbsdə qalıb? Niyə üzündəki maska çıxarılmadı? Bu sirli adam kim idi? O öləndə kamerasındakı bütün əşyalarını yandırdılar. Meyidini dəfn etmək üçün heç bir mərasim keçirmədilər. Bu əmri isə Fransa kralı 14-cü Louis verdi. Bəs kralın zəhləsi gedən bu adam kim idi? Bəzi mənbələrə görə o kralın qeyri-qanuni oğlu idi və üzü krala çox bənzədiyi üçün dəmir maska ilə bağlanmışdı. Başqa bir iddiaya görə isə kralın özü qeyri-qanuni idi və dəmir maskalı adam əslində kral idi. Bundan başqa ortaya atılan versiyalardan biri də məhkum kralın əkiz qardaşı idi və krala çox bənzədiyi üçün ondan uzaqda saxlanılırdı. Kral ona çox yaxşı baxılması barədə əmr vermişdi. 1699-cu ilin sonunda dəmir maskalı adam həbs edildi. Mars məktubunda Louis-ə yazırdı. Kralın əmri ilə Pignerola yollanan Justas Dauger adlı adamı götürdüm. Ən yüksək səviyyədə mühafizə ilə heç kəsə danışmasına, kiməsə özü haqqında məlumat ötürməsinə, məktub və başqa bir üsulla xəbər göndərməsinə mane oldu. Bu şəxsin kifayət qədər yaxşı qidalanmasını istədiyiniz üçün, bu mövzuda heç bir bəhanə qəbul etməyəcəyinizi dediyiniz üçün lazım olanları da etdim. Amma deməliyəm ki, əgər danışmağına icazə verilməsə, özünü öldürmək barədə planları var. Məktubların bəziləri krala aiddir və kralın Justas adlı şəxsdən zəhləsi getdiyi, amma xüsus olaraq diqqət ayırdığı məlum olur. Kral onun daim müşahidə edilməsini və ən yaxşı şərtlər altında mühafizə edilməsini istəyir. Vacib olan isə onun heç kəslə bir kəlmə danışmasına və yazışmasına şərait yaratmamaqdır. Növbəti məktublarda məhkumun həyatı ilə bağlı geniş məlumat verilir. Amma maskalı adamın kim olduğu və niyə bu işləri edildiyi barədə məlumat yoxdur. Bu günə qədər də heç kəs kralın, sirli maskalı məhkumun kim olduğunu və niyə həbs etdirdiyini bilmir. Bizi izlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Perfect.